Palmolive Holding şirkəti Türkiyədə təhsil alan tələbələri yeni xəbərlə müjdəliyir. Belə ki, bu ilin mart ayından etibarən Palmolive şirkəti tərəfindən daha 150 Azərbaycanlı tələbəyə burs veriləcək. İş adamı Mübariz Mənsimovun prezidenti olduğu Palmolive Holding tərəfindən elan olunmuş ikinci təqaüd proqramına müraciət prosesi başa çatıb. Bununla əlaqədar Palmolive Holding nəticələri açıqlayır. İkinci təqaüd proqramına əsasən daha 100 Azərbaycanlı tələbəyə təqaüd veriləcək. Bununla da Türkiyədə təhsil alan və Palmolive Holding-in təqaüd proqramında cəlb edilən Azərbaycanlı tələbələrin sırası daha da artdı. Palmolive-nin ikinci təqaüd proqramına cəlb olunacaq tələbələr arasında seçimdə aşağıda göstərilən 3 kateqoriyadan olan şəxslərə üstünlük verilib. Şəhid ailələrindən olan tələbələrə, Qarabağ müharibəsi veteranlarının ailələrindən olan tələbələrə və məcburi köçkün ailələrindən olan tələbələrə. Qeyd edək ki, Palmolive-nin yeni təqaüd proqramı üzrə sənədlərin qəbulu 31 may 2019-cu il tarixinə qədər həyata keçirilib. Proqrama qatılmaq istəyən tələbələr zəruri sənədləri tam siyahı və bir faylda təqdim edib. Palmolive Eğitim Qrupu tərəfindən birinci təqaüd proqramından 10 tələbə seçilib. Palmolive yetkilisi və konsey üzvləri bərabər sənədlərə baxış keçirərək kateqoriyalara uyğun tələbələr seçilib. Seçilən tələbələrin adları bu həftə ərzində 3w.palmolive-eğitim.com saytında açıqlanacaq. Seçilmiş tələbələr Palmolive Holding-i dəvət olunacaq və hər birinə sertifikat təqdim ediləcək. Xatırladaq ki, birinci təqaüd proqramı bu ilin mart ayında başa çatır. Vurğulamaq istəyirik ki, birinci təqaüd proqramından təhsilə münasibəti və ailə vəziyyətinə görə seçilmiş 50 tələbəyə burs verilməsi davam edəcək. Göstərilən kateqoriyalara uyğun tələbələrdən müraciətlərini ekranda gördüyünüz elektron ünvanına göndərmələri xahiş edilmişdi. Onu da qeyd edək ki, bundan əvvəl birinci təqaüd proqramına qoşulan 100 Azərbaycanlı tələbə davamlı olaraq burslarını alırlar. Bir mühüm məqamı da nəzərinizə çatdırırıq ki, təqaüd proqramı yalnız tələbələrə burs vermə proqramı kimi qiymətləndirilməməlidir. Vurğulamalıyıq ki, burs alan tələbələrdən bir qrupu Palmolive şirkətində əmək haqqı almaq şərti ilə təcrübə keçiblər. Daha sonra isə həmin tələbələrdən bir neçəsi Palmolive şirkətində işlə təmin olunublar. Beləliklə, Palmolive Holding şirkəti Türkiyədə təhsil alan Azərbaycanlı tələbələrin daha dərin biliklər qazanmaları üçün təqaüd proqramları vasitəsilə onlara əlavə motivasiya verir, eyni zamanda həmin tələbələrin həyatlarının növbəti mərhələlərində irəli getməsinə hər tərəfli kömək göstərir.